Salam, dəyərli Azərbaycanlarım. Sizinlə mən müstəqil jurnalist, eləcə də siyasi bloger Orxan Ağayevdir. Azərbaycan hakimiyyəti həqiqətən də özünü şübhəyə aparır. Bilirsiniz ki, Gürcüstanda bu yaxınlarda siyasi mühacir, bloger Hüseyn Bakıxanov qətlə yetirilmişdir. Və həm Gürcüstan polisi, həm Gürcüstan hökuməti eləcə də Azərbaycan hökuməti ilə əlbir olaraq bu cinayətin açılmaması üçün əllərindən gələni əsirgəmirlər. Deməli, Hüseyn Bakıxanovun qardaşı Gürcüstana getmək istəyir ki, qardaşının nəşini gətirsin. Amma buna imkan vermirlər aeroportda. Deyirlər ki, sən Gürcüstana gedə bilməzsən. Və sual olunur, Azərbaycan vətəndaşı məgər həm hava yolla, həm quru sərhədlə keçə bilməzmi Gürcüstana? Qadağandırmı? Xeyr, qadağan deyil. Və nəyə görə onda Hüseyn Bakıxanovun qardaşı Gürcüstana gedib öz qardaşının nəşini gətirə bilmir? Və bunun üçün Gürcüstan səfirliyinə müraciət olunub və oradan da bildiriblər ki, biz sizə ancaq 2 gündən sonra cavab verə bilərik. Hansı izlər itirir Gürcüstan hakimiyyəti ilə Azərbaycan hakimiyyəti? Bəli, bu bizə əsas verir ki, həqiqətən də bunun arxasında dayanan YAP, eləcə də Əliyev rejimidir. Çünki heç bir qanun yoxdur ki, Azərbaycan vətəndaşı Gürcüstana gedə bilməz. İstənilən Azərbaycan vətəndaşı sərhədi keçə bilər. Amma bu günləri əfsuslar olsun ki, Hüseyn Bakıxanovun qardaşını buraxmırlar ki, qardaşının nəşini götürsün. Və Azərbaycanda bəzi qurumlar deyirlər ki, Hüseyn Bakıxanov söyüş söyüb hansı videosunda siz gəlin adama dəstək olun, siz gəlin adamı tanıdın. Siz bilirləri adam gedib haqq dünyasına onu dəstək olun və həqiqətən də kimdir cinayətkar, onu açaq qoyaq ortaya, bunda yardımcı olun. Ayıb olsun həqiqətən də. Elə insanlara kim ki eləsə düşünür ki, söyüş söyür, nə bilim, olmaz. Bu ancaq Azərbaycan hakimiyyətinə pas ötürməkdir. Əfqan muxtarlığa təşəkkür edirəm. Həqiqətən də bizi bilgiləndirib belənsə məlumatlarla və girin Facebook səhifəsində də izləyin ki, görün, Hüseyn Bakıxanov hansı zəmində qətlə yetirilib. Bəyənin və paylaşın.